بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين. فإن خير الكلام كلام الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أما بعد، أعزائي qardaşlarım, hamınıza, eləcə də özümə Allahdan qorxmağı nəsiyyət edirəm. Yenə təfsir elminin əsasları ilə bağlı dərslərimiz davam edir. Bugün biz sizə təfsirlərdəki müxtəlifliyin mümkünlüyü barədə danışacağıq. Nəql olunmuş təfsirlərdəki müxtəliflik üç qismə bölünür. Birinci qism mənaca deyil, yalnız ləfz baxımından olan müxtəliflikdir. Bu müxtəliflik ayənin mənasına əsla təsir etmir. Buna misal olaraq, Uca Allahın bu ayəsini göstərmək olar. Rəbbin yalnız ona ibadət etməyi və ata-ana ilə yaxşı davranmağı buyurmuşdur. İbn Abbas radiyallahu anhıma demişdir, ayədəki qada kəlməsi əmr etdi mənasındadır. Yəni, Rəbbin əmr etmişdir. Mücahid Rahimahullah demişdir, qada kəlməsi tövsiyə etmişdir mənasındadır. Rabi İbn Ənəs Rahimahullah demişdir, qada kəlməsi vacib buyurmuşdur mənasındadır. Bütün bu təfsirlər eyni və ya oxşar mənaları ifadə edir. Məhz bu səbəbdən də qeyd olunan ixtilaf ayənin mənasına təsir eləmir. İkinci qisim, həm ləfz, həm də məna baxımından olan müxtəliflik. Bunların arasında ziddiyyət olmadığına görə, ayə hər iki mənanı ifadə edə bilər. Qeyd olunan müxtəliflik, həmin mənaların bənzərliyi və ya fərqliliyi üçün işlədilməsi şəklində cəm olunur. Buna da misal, Uca Allahın bu ayəsidir. Onlara ayələrimizi verdiyimiz kimsənin əhvalatını oxu. O kimsə ayələrdən kənara çıxdı, şeytanın təqibinə məruz qaldı, axırda da azmışlardan oldu. Biz istəsəydik, bu ayələr sayəsində onu ucaldardıq, lakin o dünyaya meyil saldı və öz istəyinə uydu. İbn Məsud radiyallahu anh deyir ki, burada söhbət İsrail oğullarına olan bir kişidən gəlir. İbn Abbas radiyallahu anhə isə belə təfsir edir. Burada Yəmən əhlindən olan bir kişi nəzərdə tutulur. Həmsinin bir başqa təfsirçilər də bu kişi Bəlqa diyarından olan bir nəfərdir, demişdir. Bütün bu rəyləri cəm etmək üçün ayəni bütün bu mənalara şamil etmək gərəkdir. Çünki ayə bu mənaların hamısını əhatə edir. Beləcə hər bir məna digərinə bənzər formada qeyd olunur. Başqa bir məsələ çəkək. Uca Allah buyurur, cənnətdə ləbələb dolmuş qədəhlər vardır. İbn Abbas radiyallahu anh ayədəki dihəqa sözünü dolmuş mənasında izah edir. Mücahid isə deyir ki, dihaqa, yəni yanaşı deməkdir. İkrimə isə dihaqa sözünü saf mənalı izah edir. Yəni, ayədə keçən dihaqa kəlməsi bu üç mənanın üçünü də verir. Və bu sözlər arasında, bu mənalar arasında heç bir ziddiyyət yoxdur. Üçüncü qism, həm ləfz, həm də məna baxımından olan müxtəliflikdir.
Bunların arasında ziddiyyət olduğuna görə ayə hər iki mənanı ifadə edə bilməz. İkisindən biri doğru olmalıdır. Belə olduğu halda ayə üsluba görə və ya digər səbəblərdən bu iki mənadan daha üstün olanı ilə təfsir olunur. Buna Uca Allahın bu ayəsini misal çəkmək olar. O sizə ölü heyvanı, qanı, donuz ətini və Allahdan başqası üçün kəsiləni haram etmişdir. Hər kəs meyil etmədən və həddi aşmadan bunlardan yeməyə məcbur qalarsa, ona günah hesab edilməz. Həqiqətən Allah bağışlayandır, rəhimlidir. İbn Abbas radiyallahu anhına demişdir, yəni harama meyil etmədən, həddi aşmadan yeməyə məcbur qalarsa. Bəziləri isə ayəni belə təfsir etmişlər. Yəni, kim rəhbərinə qarşı çıxmadan və səfərində asi olmadan, bu iki rəydən birincisi daha üstün hesab olunur. Çünki ayənin özündə ikinci rəyə dəlil yoxdur. Həm də ona görə ki, burada məqsəd zərurət halında qeyd olunanların halal olmasını bəyan etməkdir. Digər bir misal, Uca Allah buyurur, qadınlar üçün mehir təyin etdikdən sonra yaxınlıq etməzdən əvvəl onları boşasanız, təyin etdiyinizin yarısını onlara verməlisiniz. Qadınların bunu ərlərinə bağışlaması və ya əlində nikah düyünü olanın bunu qadına bağışlaması isə istisnadır. Əli ibn Əbi Talib radiyallahu anh ayəni izah edib demişdir. Burada nikah düyünü əlində olan kəs deyildikdə ər nəzərdə tutulur. Təfsirçilərin bəzisi isə burada qadının vəlisi nəzərdə tutulur demişdi. Birinci mənaya ayənin özü dəlalət etdiyi üçün o üstün hesab olunur. Həm də bu barədə ayrıca Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisi var. Kitabda keçən növbəti mövzu Quranın tərcüməsi ilə bağlıdır. Tərcümə nə deməkdir? Lüğəti mənada tərcümə bəyan və izah mənalarını ifadə edir. İstilahi mənada isə tərcümə hər hansı bir sözü başqa dildə ifadə etməyə deyilir. Tərcüməyə gəlincə, bu iki növdür. Birincisi, hərfi tərcümədir ki, hər bir sözün tərcüməsi onun qarşısında qeyd olunur. İkincisi isə mənaca tərcümədir ki, bu tərcümə əsnasında ayənin mənası tərtibə və hərfi açıqlamaya əhəmiyyət verilmədən tərcümə olunur. Buna misal Uca Allahın bu ayəsidir. Biz Qur'anı ərəbcə nazil etdik ki, onu anlayasınız. Hərfi tərcümə zamanı bu ayədəki sözlər sözbəsöz, yəni innə, sonra cəalnəhu, sonra Qur'anın, daha sonra isə arabiyyən və beləcə tərcümə olunur. Mənaca tərcüməyə gəlincə isə hər kəlmənin tərcüməsinə və tərtibə önəm vermədən ayənin mənasını tərcümə etmək gərəkdir. Yaxşı, Qur'anı tərcümə etməyin hökmü nədir? Əksər alimlərin rəyinə görə, Qur'anı hərfi tərcümə etmək qeyri-mümkündür. Çünki bu növ tərcümənin hasili olması üçün bir sıra şərtlərin olması vacibdir. Bu da qeyri-mümkündür. Həmin şərtlər də bunlardır. Birincisi, tərcümə olunan dildən digər dilə çevrildikdə hərflərin qarşısında münasib hərflərin olması. İkincisi, tərcümə olunan dildən digər dilə çevrildikdə hər iki dildə məna baxımından oxşar və ya bərabər vasitələrin olmasıdır. Üçüncüsü, tərcümə olunan dildən digər dilə çevrildikdə hər iki dil arasında sözlərin, cümlələrin, sifətlərin və əlavələrin tərtibi baxımından tam oxşarlığın olmasıdır. Bunlar da mümkün deyil. Bütün bunlara rəğmən, bəzi alimlər demişlər ki, bəzi ayələrin hərfi tərcümə olunması mümkündür. Lakin bu mümkün olsa belə, həmin mənanı tam ifadə etməyəcək. Ha belə bu, ərəbcə Quran kimi insanlara təsir göstərməyəcək. Və əslən buna zərurət də yoxdur.
mənaca tərcümə daha məqsədə uyğundur. Çünki mənaca tərcümə insanların başa düşməsi üçündür. Sadəcə başa düşmək üçün. Tüm bunlara görə də bəzi kəlmələrin hərfi tərcüməsi tətbiqi olaraq mümkün olsa belə, şəriət baxımından bu qadağandır. Yalnız o hal istisnadır ki, bütün cümləni deyil, hər hansı bir kəlməni başqa bir dilə tərcümə edəsən. Belə edəsən ki, onu anlasınlar. Quranın mənaca tərcüməsinə gəlincə, bu caizdir və qadağan deyil. Hətta bəzən ərəb dilini bilməyənlərə Quranın mənalarını çatdırdıqda vacib də sayılır. Belə ki, dində belə bir qayda var. Vacib bir əməlin yerinə yetirilməsi üçün lazım gələn hər bir əməl vacib sayılır. Lakin bunun da müəyyən şərtləri var. Birincisi, Quranın ərəbcə əslinin hər zaman gərəkli olduğunu qeyd etmək. Yəni, ərəbcə Quran yanında başqa dilə tərcüməsi ilə yazılmalıdır ki, bu da açıqlama sayılsın. Oxuyan adam həm ərəbcə mətni görsün, həm də onun tərcüməsini. İkinci şərt, tərcümə edən şəxs hər iki dildəki sözlərin mənalarını, ha belə tərcümə əsnasında digər məsələləri yaxşı bilməlidir. Üçüncü şərt, Qurandakı sözlərin şəri mənalarını bilməlidir. Ha belə, tərcümə yalnız etibarlı kəsdən qəbul olunur. Yəni, tərcümə edən kəs müsəlman və dininə riayət edən kəs olmalıdır. Bu kitabdakı növbəti mövzu təfsir alimləri barədədir. Səhabələrdən və tabiinlərdən olmuş məşhur təfsirçilər. Bunların sayı çoxdur. Onlardan bəziləri haqda danışacaq. Səhabələr arasında təfsir elmində məşhur olanlardan Əli ibn Əbi Talibi, Abdullah ibn Məsudu və Abdullah ibn Abbas radiyallahu anhu misal göstərmək olar. Əli ibn Əbi Talib radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve sellemin əmsi oğlu, qızı Fatimə radiyallahu anhının əri və qohumlarından ona ilk iman gətirən kimsələrdəndir. Kunyəsi Əbul Həsən və Əbu Turabdır. Əli ibn Əbi Talib radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve selləmə peyğəmbərlik verilməmişdən 10 il qabaq dünyaya gəlmiş, Peyğəmbər sallallahu aleyhi ve selləmin yanında tərbiyə almışdı. Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve selləmlə birlikdə bütün döyüşlərdə iştirak etmiş və həmin döyüşlərin əksərində bayraqdar olmuşdur. Yalnız Təbuk döyüşündə Peyğəmbər sallallahu aleyhi ve selləm onu ailəsinin qayğısına baxmağı buyurduğuna görə həmin döyüşdə iştirak etməmişdi. Həmin vaxt Peyğəmbər sallallahu aleyhi ve selləm ona belə demişdir. Ey Əli, istəmirsən ki, Harun Musaya yaxın olduğu kimi sən də mənə yaxın olasan? Lakin məndən sonra Peyğəmbər olmayacaq. Əli ibn Əbi Talib radiyallahu anhunun fəziləti barədə nəql olunan rəvayətlər digər səhabələrin fəziləti barədə olan rəvayətlərdən daha çoxdur. Müsəlmanların hamısı bu sahabəni olduqca çox sevir. Yalnız iki firqə onun haqqını tapdalamışdır. Onun haqqına girmişdir. Nasibilər və də rafizilər. Nasibilər o kəslərdir ki, Əli ibn Əbi Talib radiyallahu anhın fəzilətlərini gizlətməyə çalışmış və ona qarşı düşmənçilik etmişlər. Edirlər də. Rafizilər də o kəslərdir ki, Əli ibn Əbi Talib radiyallahu anhını ilahiləşdirmiş və onun fəzilətinə dair yalan rəvayətlər uydurmuşlar. İnsan dərindən düşünsə, bu rəvayətlərin əslində Əli ibn Əbi Talib radiyallahu anhını tərif etmək üçün yox, əksinə, onu gözdən salmaq üçün uydurulduğunu anlaya bilər. Əli ibn Əbi Talib radiyallahu anhı öz şücaəti, zəkası, elmi və səxavəti ilə çox məşhurdur. Hətta möminlərin əmiri Ömər ibn Xattab radiyallahu anhı, Əli radiyallahu anhın fikrini bilmədən, onunla məsləhətləşmədən, hər hansı bir məsələdə qərar verməyə ehtiyat edərdi.
ərəb dili qrammatikası alimlərinin də belə bir məşhur sözü var. Deyərlər ki, elə bir məsələ olunmu ki, Əbu'l-Həsən ona dair öz rəyini bildirmiş olmasın. Həmçinin Əli ibn Əbi Talib radiyallahu anhın belə dediyi rivayət olunur. Mənə sual verin, məndən soruşun, məndən uca Allahın kitabı barəsində soruşun. Vallahi, elə bir ayə yoxdur ki, mən onun gecə yoxsa gündüz nazil olduğunu bilməyim. Həmçinin İbn Abbas radiyallahu anhına demişdir. Əlidən bizə mötəbər bir xəbər yetişdikdə, başqasının rəyini ondan üstün tutmazdıq. Həmçinin onun belə dediyi də rəvayət olunur. Quranın təfsiri barəsində öyrəndiklərimi Əli ibn Əbi Talibdən öyrənmişəm. Əli ibn Əbi Talib radiyallahu anh, Ömər ibn Xattab radiyallahu anh onun xəlifə seçmək üçün təyin etdiyi şura əhlindən biri idi. Abdurrahman ibn Əvf ona xəlifə olmağı təklif etdikdə o bəzi şərtlər irəli sürür və xəlifə olmaqdan imtina edir. Sonra Abdurrahman Osmana beyət edir və sahabələrin hamısı ona beyət edirlər. Osman radiyallahu anhdan sonra xəlifəliyə Əli ibn Əbi Talib radiyallahu anh seçilir və nəhayət icrətin 40-cı ili Ramazan ayının 17-si Kufədə şəhid olur. Allah onların hamısından razı olsun. Sahabələrdən ikinci məşhur təfsirçi Abdullah ibn Məsuddur radiyallahu anh. Abdullah ibn Məsud ibn Ghafil Əl-Hüzəli radiyallahu anh İslamı ilk əvvəl qəbul edənlərdəndir. İki kərə hicrət etmiş. Əvvəlcə Həbəşistana, sonra da Mədinəyə hicrət etmişdir. Bədir və ondan sonraki bütün döyüşlərdə iştirak etmişdir. Abdullah ibn Məsud radiyallahu anh Quranın 70-dən çox surəsini bilavasitə Peyğəmbər sallallahu əleyhi və səlləmdən öyrənmişdir. İslamı yeni qəbul etdikdə Peyğəmbər sallallahu əleyhi və səlləm ona belə demişdi. Həqiqətən də sən elm öyrənən adamsan. O həmçinin demişdi, hər kim Quranı nazil olunduğu kimi oxumaq istəsə, İbn Məsudun qirayəti kimi oxusun. Ha belə, İmam Buxarinin Səhə əsərində İbn Məsud radiyallahu anhın belə dediyi rəvayət olunur. Rasulullah sallallahu aleyhi və sələmin sahabələri bilirdilər ki, mən Allahın kitabını ən çox bilənlərdənəm. Sonra davam edib deyir, özündən başqa ibadətə layiq məbud olmayan Allaha and olsun ki, Allahın kitabından nazil olan elə bir surə yoxdur ki, mən onun harada nazil olduğunu və kimin barəsində nazil olduğunu bilməyim. Əgər bilsəm ki, kimsə Allahın kitabını məndən çox bilir, dəvəmi minib onun yanına gedərəm. İbn Məsud radiyallahu anh, Peyğəmbər sallallahu aleyhi və səlləmə xidmət edən, onun çaraqlarını, su qabısını və yastığını daşıyan birisi idi. Əbu Musa Əşari radiyallahu anh deyir ki, mən qardaşımla Yəməndən qayıtdıqda, orada qaldığımız müddətdə Abdullah ibn Məsudun radiyallahu anh, onun anası ilə bircə Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gedib gəldiyini görürdük. O qədər çox gedib gəlirdilər ki, biz axırda elə zənn etdik ki, onlar da əhli beytdəndir. İbn Məsud radiyallahu anh vaxtının çoxunu Peyğəmbər sallallahu aleyhi və sələmin yanında keçirdiyinə görə ondan və onun elmindən təsirlənmişdi. Ömər ibn Xattab radiyallahu anh onu Kufəyə göndərmişdi ki, oranın əhalisini dini cəhətdən marifləndirsin. Onunla bərabər Ammar radiyallahu anh da əmir olaraq göndərmiş və demişdi, bu iki nəfər Muhammed sallallahu aleyhi və sələmin sahabələrindən olan nəcib insanlardır. Onlara tabi olun. Nəhayət Osman radiyallahu anh xilafəti dövründə Osman ona Kufəyə əmir təyin etmiş, bir müddət sonra isə ona Mədinəyə qayıtmağa əmr etmişdi. Nəhayət icrətin 32-ci ilində
Mədinədə vəfat etmiş və Bəqi qəbirstanlığında dəfn olunmuşdur. Üçüncü misal çəkəcəyimiz sahabə Abdullah ibn Əbbasdır, radiyallahu anhuma. Abdullah ibn Əbbas Peyğəmbər sallallahu aleyhi və sələmin əmsi oğludur. Hicrətdən 3 il öncə anadan olmuş, nəhayət xalası Meymunə, radiyallahu anhə, Peyğəmbər sallallahu aleyhi və sələmin zövcəsi olduqdan sonra onların yanında yaşayıb, böyüyüb, boya başa çatmışdı. Bir dəfə Peyğəmbər sallallahu aleyhi və sələm əlini onun sinəsinə qoyub belə dua etmişdi. Allahım, ona Qur'anı öyrət. Həmçinin İbn Əbbas radiyallahu anhıma bir gün dəstəmaz suyu gətirir Peyğəmbər sallallahu aleyhi və sələmin yanına. O da onun üçün belə dua edir. Allahım, onu dində fəqihlərdən et. Bu dua sayəsində o, təfsir və fiqh elmlərinə yiyələnmiş və ümmətin alimlərindən birinə çevrilmişdi. Allah onu elmə həris olmağa, onu öyrənməyə, buna səbr etməyə və onu yaymağa müvəffəq etmişdi. Məhz bu elm sayəsində o, yüksək bir məqama nail olmuşdu. Hətta Ömər ibn Xattab radiyallahu anh onu öz məclislərinə dəvət edər və onun fikirlərinə hörmətlə yanaşardı. Bir dəfə mühacirlər ona belə dedilər. Ey əmir-ül-müminin, İbn Abbası çağırdığın kimi bizim övladlarımızı da çağır. Ömər isə cavabında belə dedi. İbn Abbas yeniyetmə bir gəncdir. Onun çoxlu sual verən dili və ağıllı qəlbi var. Bir gün yenə onları bir yerə toplayıb, İbn Abbası yanlarına çağırdı. Onda Ömər soruşdu. Oca Allahın köməyi və zəfər gələcəyi zaman surəsi haqqında nə deyə bilərsiniz? Yəni, Nasr surəsi barədə. Bəzilər dedilər, burada bizlərə fəth gəldiyi zaman Allaha həmd edib ondan bağışlanma diləmək əmr edilir. Onda Ömər radiyallahu anh İbn Abbasa üst tutub dedi, sən necə izah edə bilərsən? İbn Abbas dedi, burada söhbət Peyğəmbər sallallahu aleyhi və sələmin əcəlindən gedir. Uca Allah bildirmək istəyir ki, Allahın zəfəri və Məkkənin fəthinin baş verməsi onun əcəlinin çatdığının əlamətidir. Belə olduğu halda ona həmd səna ilə Rəbbini tərifləməyi və ondan bağışlanmağını diləməyi əmr edir. Ömər radiyallahu anh deyir ki, elə mənim bildiklərim də sənin bildiklərin kimidir. Həmçinin İbn Məsud radiyallahu anh da bu sahabəni tərif edib. Deyib ki, İbn Abbas Qur'anın necə də gözəl bir tərcüməçisidir. Bizim zamanımıza yetişmiş olsaydı, onun bənzəri olmazdı. Diqqət edin, İbn Abbas ondan 36 il çox yaşayıb. Görünündü, ondan sonra İbn Abbasdan elm alanlar necə olub? Bir gün İbn Ömər radiyallahu anhdan bir ayə barəsində soruşdular. O belə dedi. Gedin İbn Abbasın yanına, ondan soruşun. Şübhəsiz ki, Məhəmməd sallallahu aleyhi və sələmə nazil olunanı ondan yaxşı bilən yoxdur. Həmsinin ata İbn Əbi Rabah, rəhməhullah, onu tərif edib demişdir. Fiqh və təqva baxımından İbn Abbasın məclisindən daha yaxşısını görmədim. Onun məclisində fəqihlər, qarilər və ədiblər iştirak edir və o, böyük bir toplumun başında otururdu. Həmsinin Əbu Vail, rəhməhullah, demişdir. Bir dəfə İbn Abbas Osman tərəfindən həc mərasiminə rəhbər təyin edildi və orada o bizə xütbə verdi. İbn Abbas Ən-Nur surəsini oxuyub ayələrini təfsir etməyə başladı. Mən öz-özümə dedim ki, indiyə qədər mən nə buna bənzər təfsirçi görmüş, nə də onun sözlərinə bənzər söz işitmişəm. Həmsinin Əli ibn Əbi Talib onu Bəsrəyə əmir təyin etmişdi. Lakin Əli radiyallahu anh vəfatından sonra o yenidən Hicazə qayıdır. Məkkədə yaşayır. Bir müddət sonra isə o Məkkədən çıxaraq Taifə gedir və elə oradaca hicrətin 38-ci ilində 71 yaşında vəfat edir. Bir neçə misalda tabinlərdən çəkək. Tabinlərdən təfsir ilmində məşhur olanlar çoxdur və
Bəzisi bunlardır. Məkkə əhlindən olanlar, İbn Abbas radiyallahu anhın ardıcılları, Mücahid, İkrimə, Ata İbn Əbi Rabah və başqaları, rahiməhumullah. Mədinə əhlindən olanlar, Ubey ibn Kəb radiyallahu anhın ardıcılları, Zeyd ibn Əslim, Əbul Aliyə, Muhammed ibn Kəb, Əl-Quradi və başqaları, rahiməhumullah. Və bir də Kufə əhlindən olanlar, İbn Məsud radiyallahu anhın ardıcılları, Qatədə, Əlqəmə, Şəbi və digərləri, rahiməhumullah. Gəlin onlardan ikisini misal çəkək. Mücahid və Qatədə. Mücahidin tam adı belədir. Mücahid ibn Cəbir Əl-Məkki. O, Saib ibn Əbu Saib Əl-Məxzuminin mövlasıdır. Hicrətin 21-ci ilində anadan olub. Təfsiri İbn Abbas radiyallahu anhadan öyrənib. İbn İshəqin rəvayətində Mücahid deyir ki, Qur'anı İbn Əbbasa 3 dəfə başdan ayağa oxudum. Hər dəfə oxuyarkən hər bir ayənin üzərində dayandım. İbn Əbbasa sual verdim. Süfyan Səuri rahimehullah deyir ki, əgər sənə Mücahiddən təfsir barədə bir şey gəlsə, onunla kifayətlən. Həmçinin qeyd etmək olar ki, İmam Şafi və Buxari onun təfsirlərinə etimad göstərər, ondan elm öyrənərdilər. Və İmam Buxari öz səhihində onun rəvayətlərinə, təfsirlərinə geniş yer verir. İmam Zəhəbi, rahiməhullah, onun tərcümə-i halının sonunda deyir, Mücahidin imamlığına dair və ondan əsaslanmaq barədə ümmət yekdil rəydədir. O, hicrətin 104-cü ilində 83 yaşında Məkkədə səzdə etmiş halda vəfat etmişdir. İkinci misal Qatədə rahiməhullahdır. Tam adı Qatədə ibn Dəamə Əs-Sədusi Əl-Bəsridir. Hicrətin 61-ci ilində kör olduğu halda anadan olmuşdur. Kiçik yaşlarından elm tələb etməyə həris olmuşdur. Onun güclü hafizəsi var idi. Hətta o, özü barədə deyirdi ki, bir dəfə də olsun heç bir mühəddisə deməmişəm ki, dediyini bir daha təkrar et. Qulağımın eşitdiyi elə bir şey yoxdur ki, qəlbim onu mənimsəmiş olmasın. İmam Əhməd rahiməhullah onun barəsində uzun-uzadı tərif yazaraq, onun fiqh elmində, ixtilaflı məsələlərdə və təfsir elmində çox güclü, dərin elmi olduğunu demiş və onu hifz və fiqh baxımından böyük şəxsiyyət kimi zikr etmişdir. İmam Əhməd rahiməhullah demişdir, Qatədə Bəsrə əhlinin ən çox əzbər biləndir. Eşitdiyi hər şeyi əzbərləyirdi. Hicrətin 117-ci ilində 65 yaşında Vasit adlanan yerdə vəfat etmişdir. Bugünlük bu qədər, qardaşlar. Gələn dərs inşallah Quranın mühkəm və mütəşəbih ayələri barədə danışacaq. Yenə həmişə olduğu kimi, hamımızın adından dua edib deyirəm. Allahümme enfa'nə bimə əlləmtənə və əllimnə mə yənfə'nə və zidnə ilmə. Subhanək Allahümme və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd. Əstəğfiruka və atubu iləyik.